Trend Xəbər kanalımızın dəyərli izləyicilərinin hər birinə salam. Kanalımıza abunə olub videonu bəyənməyi unutmayın. Ermənistan hakimiyyəti Azərbaycanın həbs etdiyi Ruben Vardanyan da daxil olmaqla qondarma Artsaxın keçmiş liderlərinə görə məsuliyyət daşımır. Turkustan az məlumat verir ki, bunu Ermənistan Milli Kongresi Partiyasının sədr müavini Levon Zurabyan söyləyib. Hakimiyyət Dağlıq Qarabağın keçmiş liderlərinin taleyi üçün heç nə etmir, Azərbaycan qarşısında heç bir tələb irəli sürmür, Zurabyan söyləyib. O, Nikol Paşinyan hakimiyyətini qondarma Artsaxın keçmiş liderlərinə yönəlik davranışına görə sərt tənqid edib. Qarabağdan sonra Zəngəzur da Azərbaycanın nəzarətinə keçəcək. Publika az məlumat verir ki, bu iddia ilə Ermənistanın keçmiş başnaziri Hrant Baqratyan çıxış edib. Baqratyan iddia edir ki, Zəngəzuru Azərbaycana Nikol Paşinyan təhvil verəcək. Paşinyan yeni seçki keçirmək niyyətindədir. Seçkidən sonra deyəcək ki, xalq məni seçib və istəyirlər ki, Zəngəzuru təhvil verək. Qarabağ məsələsini Rusiyanın üzərinə yıxdığı kimi, Zəngəzur məsələsini də seçicilərin üzərinə yıxacaq, Baqratyan qeyd edib. Zəngəzur məsələsi Ermənistanın daxili siyasi segmentində qarşılıqlı ittiham mövzularından birinə çevrilib. Baqratyanın fikirləri də Paşinyanı tənqid etmək məqsədi daşıyır. Hərçənd burada tarixi torpaqlarımız olan Zəngəzurun azad olunması perspektivinin erməniləri qorxuya saldığı da aydın görünür.